Bugün Azala məxsus İl-76 təyyarəsinin Əfqanistanda qəzaya uğrama səbəblərini araşdırmaq üçün yaradılan Dövlət Komissiyasının rəhbəri, Azalın vitse-prezidenti İlham Əmirov komissiyanın işi barədə məlumat vermək üçün mətbuat konferansı keçirib. Mətbuat konferansında qəzayla bağlı video görüntülər nümayiş etdirilib. Kadrlardan göründüyü kimi qəzada təyyarə demək olar bütünlüklə yanıb. İyulun 8-də çəkilən görüntülərdən aydın olur ki, qəza nəticəsində təyyarənin yalnız quyruq və təkər hissəsindən bir neçə parça salamat qalıb. İlham Əmirov deyib ki, qəza yerində aparılan çəkilişlərdə təyyarənin içində həlak olan texniki heyətin heç birinin cəsədinə rast gəlinməyib. Güman etmək olar ki, qəzada təyyarədəki texniki heyətin cəsədləri də yanıb. Ancaq bunu sadəcə güman etmək olar. Çünki orada yanan 30 ton yanacağın temperaturu o qədər yüksək olub ki, hətta təyyarənin əsas dəmir hissələrini belə yandırıb. Əfqanistanda qəzaya uğrayan Azərbaycan təyyarəsinin qara qutusu bir həftəyə oxunacaq. Qutu Əfqanistan Nəqliyyat Nazirliyində yaradılan komissiyanın sədrindədir. Onlar qutunu Moskvaya, dövlətlərarası aviasiya komitəsinə göndərəcəklər. Qutu orada açılacaq deyə Əmirov qeyd edib.